Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi Ermənistan Respublikasının Xarici İşlər Nazirliyinin 9 yanvar 2021-ci il tarixli bəyanatını tamamilə əsassız hesab edir və həmin bəyanatda yer alan iddiaları radd edir. Bununla bağlı Riyala Xarici İşlər Nazirliyindən məlumat verilib. Xatırladırıq ki, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti və Müdafiə Nazirliyinin həyata keçirdikləri birgə əməliyyat nəticəsində Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində Ermənistan tərəfindən məqsəd yönlü şəkildə yerləşdirilmiş 62 nəfərdən ibarət erməni terrorçu diversant qrupu saxlanılaraq istintaqa təhvil verilib. Saxlanılanların hamısı Ermənistan Şirak vilayətindən Ermənistan silahlı qüvələrində hərbi xidmət keçmək üçün çağırılmış və Azərbaycan Respublikasının ərazilərində onun silahlı qüvələrinin üzvlərinə və mülki əhalisinə qarşı diversiya və terror aktları törətmək məqsədi ilə bu ərazilərə yeridilmişdir. İstinq zamanı müəyyən edilmişdir ki, Erməni terrorçu diversiya qrupunun üzvləri 26 noyabr 2020-ci il tarixində, yəni Azərbaycan Respublikası və Rusiya Federasiyası prezidentləri və Ermənistan baş nazirinin imzaladığı üçtərəfli bəyanatla əldə edilmiş atəşkəsin qüvvəyə minməsindən sonra Azərbaycan ərazilərinə göndəriliblər. Qeyd olunan qrup tərəfindən Azərbaycan hərbçilərinə və mülki şəxslərinə qarşı terror aktları törədilib və nəticədə Azərbaycan silahlı qüvvlərinin üzvləri və mülki şəxslər arasında həlak olanlar və yaralananlar olub. Bəs sonradan diversiya qrupunun üzvləri atəşkəsinin əldə edilməsindən sonrakı dövrdə diversiya terror fəaliyyəti ilə məşğul olmaq məqsədi ilə Azərbaycan ərazilərinə göndərildiyi üçün bu şəxslər beynəlxalq humanitar hüquqa uyğun olaraq hərbi əsir hesab edilmir və Azərbaycan Respublikasının cinayət qanunvericiliyinə uyğun olaraq məsuliyyət daşıyırlar. Ermənistan tərəfinin bu məqsəd yönlü təxribatçı fəaliyyəti beynəlxalq hüquq, beynəlxalq humanitar hüquq və üçtərəfli bəyanatın kəbud şəkildə pozulması halı olmaqla yanaşı, açıq-aşkar sürətdə bu ölkə tərəfindən Azərbaycan Respublikasının suverenliyinə və ərazi bütövlüyünə qarşı yönəlmiş təcavüzgər siyasətin davam etdiyini nümayiş etdirir. Azərbaycan Respublikası beynəlxalq hüquqla müəyyən olunmuş və 10 noyabrda imzalanmış üçtərəfli bəyanatdan irəli gələn öhdəliklərinə məsuliyyətlə yanaşır və həmin öhdəlikləri tam yerinə yetirir. Azərbaycan tərəfi eyni zamanda Ermənistanı üçtərəfli bəyanatla müəyyən edilmiş öhdəliklərini yerinə yetirməyə, atəşkəsə əməl etməyə, Azərbaycana qarşı təxribatçı hərbi fəaliyyətə son qoymağa çağırır.